İnsan bir ümidsizliyə düşəndə, bir ürəyi ilə danışanda, öz ürəyi ilə, öz vicdanı ilə, öz ikinci məni ilə danışanda ona sual bu beytlərin 7 beytdir. Birinci beytdə, ikinci beyt, üçüncü beyt, birinci beyti mən verirəm sual, birinci misrada o cavab verir, ikincisi tərsinə. Diqqət etsən görərsən. Birinci mən deyirəm, o cavab verir. İkincidə o deyir, mən cavab verirəm. Deyir, ey dil səbəb nədir ki, böylə hərarətsizsən, olmaya atəşi eşq sönüb məhəbbətsizsən. Niyə belə fikirləşirsən, niyə ümidsizsən, Allah bəyəm yoxdur daha? Allah ki var, heç yana yoxa çıxmayıb. Niyə məhəbbətin Allaha sönüb? Niyə belə ümidsizsən, niyə hərarətsizsən? Dedim, ey gül, sənə eşq nəğməsini bəstələdim, mən ona dedim. Dedi, ifası mürəkkəbdir, nəqarətsizsən. Bu bilirsən nədir? Deyir ki, mən namaz qıldım. Deyir, amma zikr eləmədin, namaz